hörmətli izləyicilərim, yeriniz məlum. Bir dənə bağdayam, bir dənə villadayam. Quşların səsinə bax, cənnət deyə. Sizdən yaxşı olmasın, hörmətli bir izləyicimin qonağıyam. Bugün sizə fantastik bir villa təqdim eləyəcəm. Novxanı bağlarında, villa əhatəsində, 36 sotun içində. Daha burada nələr yoxdur. Bir dənə şərait yaradıblar. Baxmağa 15 gözüsü, dəyərli izləyicilərim. Orada bizim 3 mərtəbəli ağları villamız durur. O heç, onun için göstərəcəm. Bir dənə həyəti, o əsas məsələ var ya, həyət. Çayları qarışdırın, hazır olun. Sizə ekskluziv, heç yerdə olmayan bir dənə villa göstərəcəm. Yaxın gəlin, baxın. Bu villanın birinci çöl mətbəxidir. Keçin içəri. Bisetkanın yanında. Bisetkanın da şəraitini gördünüz. Burada bizim hovuzumuz, orada mini hovuzumuz. Bu istiqamətdə relax güşə, otursan axşamlar bir dənə eşkıya dünyaya kimdar olmaz. Dizindən baxırsan bax burada. Kino teatr. Bu gördüyünüz yolda dört tərəfə fırlanmaq üçün. Ay Allah, bir dənə villanın gözəliyinə bax, bir dənə villanın, bir dənə buna baxın dəyərli izləyicilər. Bumdur da villa. Sanitar qovşağı buradadır. Bu hissədə özüm bir yoldan baxıram ki, bu ağaclar necə qulluq olunub. Hamısı əl işidir, illərin zəhmətidir. Siz burada olan ağacların hündürlüyünə, qulluğuna baxın. Ay, möhtəşəmdir, adam belə bir villanı satar. Kim olsa uddu da bu villa, dəyərli izləyicilərim. İllərin zəhməti var. Novxanı da qəşəng bir yerdə su içində keçirik. Novxanı da bağlar masivində. Ətraf hamısı villalardır. Bax, belə bir gözəl villa satılır. Ağacları sizlə göstərdim sizə, o boy-boy olan ağacları. Hələ bura tam deyil. Hələ bunun ikinci seriyası var. Orada tam başqa ağac növləri var. Onu da sizə göstərəcəm. Gəldik, çatdıq. Biz burada növbəti qış mətbəxinə. Bunlar da ehtiyat otaqlardır. Kombi, kollektor, boiler sistemi üçün nəzərdə tutulub. Ola xırda detallardır. Mən sizə onu göstərib yormuyum. Məndən də yaxşı bilirsiniz. Hamımızın evimizdə var. Burada da yəni gözəl bir dənə güllərimiz, çiçəklərimiz, palmamız. Bir dənə palmanın qocaman duruşuna baxın. Gəldik, çatdıq villanın qış mətbəxinə. Özü demişəm, deyir, şəhərdə bir dənə çayı var, reklam eləmirəm. Deyir, oranın dizaynını götürmüşəm dincəlmək üçün. Bir dənə baxın içinə. Taxta pişipkalar, smart televizor, burada sobası, hamısı brend, konsenli, haldeni, divanlar. Villanın ön tərəfidir bura, rahatlıqla. Deməli, bu qapıdan, bu qapıdan. Bir yanı o tərəfdə var. Yəni, villanın iki dənə girişi var. Təsəvvür edirsiniz, bir dənə buradan girilir. O tərəfdə də girir, yəni, axran tərəfdə elə bir ki. Bu da villanın ön hissəsidir. Hər iki tərəfdən də villa, belə gözəl görsənir. Limonlu yolkalar buradadır. Oradan maşın qarajıdır. Keçək yavaş-yavaş. İkinci pozisiyanı sizə görsədim. Elə bir Elmli Akademiyasının parkında gəzirsin. Super deyil. Villanın ön hissəsini gördünüz, düzdür mü? İndi gəlin bu hissəyə baxın. İki dənə ön hissəsi var villanın, giriş qapısı. Sən oradan gir, sən buradan gir. Bu yan tərəfdə isə İkinci həyətə keçirik. Yəni, mühafizənin yaşadığı həyət. Bundan əlavə burada yenə də köməkçi otaqlar var. Onları göstərmirəm, amma var. Hamısı lüks təmirdir. Buyurun. 10 sotluq ikinci həyət. Burada ürəyimiz istədiyimiz meyvə bağı, meyvə verə ağaclar, güllər, çiçəklər, mühafizənin evi. Yəni, vallahi masazırda belə bir ev 80 min qiyməti var. Ad deyilir belə bir şey. Burada yenə köməkçi otaq,
Sonra toyuq cücələr burada meyvə verə tutaq açıb. Bir yandan yeyirəm bundan. Allahın xeyir eləsin. Bu da növbəti qapısı. Yəni o nə üçün idi? Qapı bağlandı, mühafizə orada alət çiməndə, yeyib içəndə görməsin onu. Onun üçün nəzərdə tutulub dəyərli izləyicilərim. İndi isə gəlib çatırıq villanın daxilini sizə göstərməyə. Hazırsınızsa o möhtəşəm dizaynı, möhtəşəm mebelləri görəcəksiniz. Özü də Türkiyədən gətirib onu. Sahibi zakazla gətirib. Bunu yiyeyim. Həyat deyə bir dənə qəşəng ətri var. Bu gül, köhnə güllərdən deyə bunlar. Biz artıq keçirik villanın içinə. Əziz izləyicilər, birinci mərtəbə dəhlizində isti döşəmədir. Yəni, tam müasir təmir olunub villa. Bu, mətbəx otağıdır birinci mərtəbədə. Geniş bir mətbəx. Bütün avadanlıqlar hamısı var. Hitachi, Japon, Haldeniki, sobası, Samsung'un televizoru. Və bunlar hamısı villada qalır. Yəni, bu cür satır sahibi. Yəni, heç götürməyəcək, xırdaçılıq eləməyəcək. Deyirəm, məbləği kim versə, belə verəcək. Burada bizim gözəl Quran-ı Kərim kitabımız. Nə gözəl. Bu isə villanın zalıdır. Birinci mərtəbənin zalı. Yer burada parketdir. Palıdın. Burada mebellər. Dediyim, bax, bu mebellər Türkiyədən gəlmə mebellər. Yəni, özü gətirib. Yəni, televizor var. Sonra burada ümumi sanitar qovşağı, paltar üçün sanitar hamam. Bu isə paltar, çikli paltarlar üçün olan, çamaşır makinası olan otaqdır. Keçək digər otaqlara. Bu qaraja düşür. Maşınla gəldin, girdin, qalxırsan evə. Ey Allah. Qalxaq ikinci mərtəbəyə. Qoz ağacının olan plekan. Adamı qapqara. Bilinir ki, pullu plekandır da, yəni. Qapqaradır. Bura hol hissəsidir. Işıqları yandırım. Haradan yanır? Ey Allah, burada yanacaq. Tapa bilmirəm ışıqların yerini, dəyərli izləyicilər. Nəysə, siz baxın otaqlara, mən tapıb yandıracağam. İkinci mərtəbədə yataq otağı, master bed otağı. Burada yəni televizor mebellər var. Zəhmət olmasa ışığı yandırın da, koridorun ışığını. Bura ikinci yataq otağı. Burada ikinci yataq otağı, burada həm istirahat otağı var, görürsünüz, divan filan. Və burada yataq otağı var, balkonu var, burada hamam otağı var içində. Hər otağın özünün Mitsubishi kondisioneri ayrıdır. Burada yenə bir yataq otağı var, buyurun, baxın. Bura detski yataq otağıdır. Buna da zəhmət olmasa baxın. Həmçinin bunun da balkona çıxışı var. İndi isə üçüncü mərtəbə bizi gözləyir. Üçüncü mərtəbədə nə var? Amma bir dənə hamam otaqlarına mütləq baxmalıyıq. Buna da bir dənə baxın. Siz baxın, mən qalxıram. Verək, tamam. Bura villanın üçüncü mərtəbəsidir. Hələ bunun dördüncü mərtəbəsi də var imiş, akazmiçka. Gəlin, qalxaq dördüncü mərtəbəyə, mənim maraqlıdır. Sonra düşərik bu üçüncü mərtəbədə olan yataq otaqlarına və o möhtəşəm dəniz mənzərəsinə baxarıq.
Aha, burada mansar gördüm ben. Mansar. Sizi əmin edeyim ki, təmirinə söz yoxdur. Çox gözəl təmir olunub. Apışıbqalar o qədər laqlayıb, laqib adam gözünə düşür də işığı. O belə bir təmir. Hal-hazırda istifadə olunmur, evdə olan artıq lazımsız əşyaları bura qoyublar. Amma burdan nə qədər idman alətləri, bilyardını dincəlmək üçün relax quşə. Belə baxanda bu villada o qədər istirahət küşəsi var ki, heç buna ehtiyac da yoxdur. Həyətində gördü zaten. İndi bu xol hissədən 4 yataq otağı var və bir balkon var. Ona baxacaq balkona. Birinci solda böyük bir zal. Niyə dedim böyük bir zal? Dəyərli izləyicilər, burada mətbəxi də var. Rahatlıqla iki ailə burada qala bilər. Ya ata yuxarıda, oğul aşağıda, ya belə ya ata yuxarıda, qız. Belə böyük bir ailə üçün ideal bir villadır. Bağ evidir. Hamısı, hə, rəzikalar hamısı ceviz. Operator deyib bunları görsən. Aboylar zambayt paradindir hamısı. Palıdın paraketidir. Üstünə vurulan lak çox keyfiyyətli, bahalı sədəfindir. Bax, burada bir yataq otağı. Geniş, fərah, balkonlu, içində hamamı olan bir yataq otağıdır. Hər otağın özünün kondisioneri, televizoru, kombisi. Bu da növbəti, yəni villanın sonuncu yataq otağıdır, detski yataq otağıdır, dəyərli izləyicilər. Burada da uşaq beşiklə tutmuş, bütün mebellər hamısı var, Allah bütün balaları saxlasın. Gözəl bir fərah yataq otağı. İndi gəlin, sizi mən intizarda saxlamışam. Bu gözəl villanın bu şəraitindən əlavə olaraq, bonus olaraq mən sizə möhtəşəm Novxanı dənizini təqdim edirəm, dəyərli izləyicilər. Balkonla çay içə-içə dənizin ləpələrinə bağlı elə bir ki, həyətə vurur. Piyada çıx, 5 dəqiqə geçim, gəl məsələn. Maşına vapşı rahatdır, burdan çıxdım, bir dənə düşürsən dənizə. Kupçalıdır, söhbəti yox. Bütün villan sənədləri qaydasında dəyərli izləyicilər. Qiymətlə bağlı əlaqə saxlayaq, zəhmət olmasa qiymət deyilər, belə məsələt görüldü. Növbət çəkilişdə görüşərik. Çox sağ olun, izlədiniz. Təşəkkür edirəm.